Qarabağdakı separatçılar növbəti bir təxribata hazırlaşırlar. Bu barədə Bestarmazov məlumat yayıb. Yayılan səs yazısında Fransa vətəndaşı olan Daşnaksitun üzvü təxribatın mahiyyətini açıqlayır. Onun sözlərinə görə dünyanın diqqətini Qarabağa yönəltmək üçün qurbanlar verilməlidir. Erməni terrorçu öz millətindən olan sakinlərin məhv edilməsi və bununla dünyada Azərbaycana qarşı təbliğat aparılmasından bəhs edir. Yəni, bir neçə erməni öldürülür və cinayəti Azərbaycan tərəfinə atmaq üçün erməni təbliğat maşını ənənəvi qaydada işə düşür. Baxaq. Təxribat. Dünyanın gözünü açmaq üçün təxribat törətmək lazımdır. Yoxsa oturub Laçın postunun açılmasını gözləmək əbəsdir. Çünki heç bir dövlət buna razılıq verməyəcək. Heç bir dövlət yolun açılması üçün hərəkətə keçməyəcək. Bunun üçün yalnız bir yol var. O da təxribat törətmək. Yalnız bu yol. O da dünyanın gözünün açılması üçün. Bəli, bu cümləni eşitdiniz, tək bir yol var, o da təxribat törətmək. Bu sanki elə uzun illərdir ki, Ermənistan tərəfinin rəsmi siyasəti kimi davam edir. Təxribat ancaq bununla məşğuldular.